Avqustun 6-sında Beynəlxalq Mətbuat Mərkəzində Hüquq və İnkişaf İctimai Birliyinin təşkilatçılığı ilə vətəndaşların müraciətləri sahəsində mövcud vəziyyət və perspektivlər mövzusunda dəyirmi masa keçirilib. Tədbirdə elm adamları, hüquqşünaslar və media nümayəndələri iştirak ediblər. Vətəndaşların müraciətlərinə baxılması sahəsində dövlət orqanlarının hesabatlılığının artırılması və bu sahədə qanunvericiliyin təkmilləşdirilməsinə dəstək layihəsinin koordinatoru Hafiz Həsənov kanalın üçün müsahibəsində layihənin məqsədi və səmərəliyi haqda fikirləri ilə bölüşüb. Biz bu layihəni yanvar ayından başlamışıq və layihə ilə bağlı bir xeyli işlər görmüşük. Belə ki, regionlarda, ölkənin 7 regionunda maarifçilik xarakterli, həm də ictimai müzakirə xarakterli tədbirlər keçirmişik. Bu tədbirlər hesablanıb ki, vətəndaşlar həm müraciətlərin verilməsi sahəsində maariflənsinlər, həm də yerli icra hakimiyyət orqanları ilə, dövlət orqanları ilə birgə bir ictimai müzakirə aparsınlar. Bu sahədə çətinliklər nədir, problemlər nədir, nəyi biz dəyişə bilərik, təkmilləşdirilmək əsasda aparmalıdır. Bir növ üç tərəfli bir müzakirələr, vətəndaş cəmiyyəti və dövlət qulluqçuları ilə, dövlət məmurları ilə birgə bir müzakirələrin aparılması nəzərdə tutmuşdur. Bundan başqa Facebook səhifəsi açmışıq, vətəndaşların müraciətləri adlı Facebook səhifəsi yaradılıb və həmin vaxtdan Facebook səhifəsi fəaliyyət göstərir. Facebook səhifəsində də həm maarifçilik xarakterli məsələlər, həm də bir sıra digər, yəni bu məsələlərlə bağlı məlumatlar, müzakirələr, qanunvericilik materialları, qanunvericiliyin şərtləri, sualları, cavablar və s. kimi məsələlər öz əksini tapmışdır. Bu fəaliyyətlərlə yanaşı biz həm də 4 dövlət qurumunda, deməli Daşınmaz Əmlakın Dövlət Reyestri Xidmətində və bu qurumun əmlak məkanı, belə deyək də, əmlak xidmətləri məkanında Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin belə deyək də təşkil etdiyi dost belə xidmətləri çərçivəsində, yəni birləşmiş bir vətəndaşların müraciətlərinə baxılması ilə bağlı məsələlərə baxmışıq. Həmçinin Təhsil Nazirliyində vətəndaşların müraciətləri məsələləri, bunlarla yanaşı Səhiyyə Nazirliyində eyni məsələlərlə bağlı, yəni vətəndaşların müraciətlərinə baxılma vəziyyəti ilə. Həmçinin dövlət orqanlarının belə deyək də internet səhifələrinə monitorinqlər aparılıb. Əhali ilə əhalinin həssas qruplarına daxil olan bir qrup şəxslə belə deyək intervyular aparılıb. Bu sahədə əhalinin belə deyək məlumatları, rəyləri, fikirləri öyrənilib. İndiki dəyirmi masa, yəni bu monitorinq, aparılan monitorinqlərin nəticəsi ilə bağlı bir dəyirmi masadır. Biz burada da apardığımız fəaliyyətlər üzrə, yəni monitorinqlər üzrə əhatəli bir hesabat hazırlamışıq və bu hesabatın hazırda təqdimatı olacaq. Yəni bugünkü tədbirdə, bugünkü dəyirmi masada bura dövlət qurumlarının dəvətləri olub və artıq iştirak edənlər gəlirlər. Və iştirak edəcək şəxslər gəlirlər və vətəndaş cəmiyyəti, hüquqşünaslar, ekspertlər dəvət olunub ki, biz bu nəticələri müzakirə edək və həmçinin hökumətə vətəndaşların müraciətləri sahəsində həm praktikanın, həm də qanunvericiliyin təkmilləşdirilməsinin bağlı öz tövsiyələrimizi veririk. Tövsiyələrimiz də hazırdır. Bu tədbirdən sonra verilən təkliflərə bir daha ümumiləşdiriləcək və müvafiq qaydada dövlət orqanlarına təqdim olunacaq. Həyata keçirilən bu layihələrdən təxminən o regionlarda keçirilən tədbirlərdən 300-dən artıq şəxs, yəni bu layihələrdən faydalanılıb. Mən qeyd etmədim, biz bu layihə çərçivəsində həm də vətəndaşların müraciətlərinə baxılması qaydaları haqqında kitabça hazırlanmışıq və bu kitabça da paylanılıb. Kitabça 7000 nüsxədə çap olunub, regionlara paylanılıb. Hesab edirik ki, bu paylanılan bu sayda insanlar üçün də əhəmiyyətli rol oynayıb. Həmçinin belə keçirilən tədbirlərdə Facebook sosial şəbəkə biz ümumi çap materialları, Facebook görüşlər, regionlarda tədbirlər təxminən belə birbaşa və dolayısıyla hesab edirik ki, 10 minə yaxın bir vətəndaşın, yəni ümumi məlumatlanması, maariflənməsi ilə bağlı bu layihənin əhəmiyyəti böyük olur. Həmçinin biz nəzərdə tuturuq ki, yəni bu ilkin bir məqam idi.
demək istəyirəm ki, vətəndaşların müraciətləri məsələsi bir qədər unudulmuş belə deyək də, əgər belə demək mümkünsə, unudulmuş bir sahə idi. Ancaq bu sahədə xeyli çətinliklər var. Düzdür, bu müəyyən proqres irəliləyişlər varsa da xeyli çətinliklər var. Əhalinin ərizə və şikayətlərinə baxılması sahəsində, həm də təkliflərin verilməsi və qəbul edilməsi sahəsində çətinliklər var. Hesab edirik ki, biz bu məsələni gündəmə gətirməklə Azərbaycan cəmiyyətində həm də ictimai nəzarətin təmin olunması, dövlət orqanlarının fəaliyyətində şəffaflığın və hesabatlığın təmin olunması və s. kimi məsələlərə nail ola biləcək və bu məsələdə həm dövlət qurumlarını, həm vətəndaş cəmiyyət təmsilçilərini, həm də belə deyək, ekspertlər, bu sahənin ekspertlərinin diqqətini məsələyə cəlb etməklə davamlı olaraq bu proseslərdə proqresə, irəliləyişə nail olmaq məqsədi ilə yeni-yeni fəaliyyətlər həyata keçəcək.